150 manat. 150 manat. 5 yaşına da uşaqlara pul ödənməlidir. Bunu kim deyir? Natiq Cəfərli. Natiq Cəfərli, əziz dostlar, yəqin siz bu şəxsi tanıyırsınız. Həm də Natiq Cəfərli bu yaxınlarda demək Real partiyasının sədri seçilibdir. Real partiyasının sədri İlqar Məmmədov istefa verir. Və həmin postda Natiq Cəfərli seçilibdir. Və Realın ilk sədrindən ilk açıqlama var, dostlar. Natiq Cəfərli keçmiş sədr İlqar Məmmədovun bir mənalı qarşılamayan publik siyasi fəaliyyətdən gedirəm açıqlamasına da toxunub. Bunu anlamaq çox asandır. Dünəndən bəri bizim ofisdə belə bir zarafat da yaranıb. İndi, əziz dostlar, İlqar Məmmədov elan verir ki, publik siyasətdən getdim və bəzi siyasətçilər bunu tənqid edir ki, publik siyasətdən getdim ifadəsi anlaşılan deyil. Amma bu da deyir ki, yəni publik ifadə o deməkdir ki, gündəlik mətbuata açıqlama vermək, gündəlik mətbuatın diqqətində olmaq, yəni bu nöqteyi nəzərindən o ifadəni işlədibdir. Və Real sədri bu gün ilk iclas keçirilən yeni parlamentin tərkibi və ondan gözləntiləri haqqında fikirlərini də açıqlayıb. Təəssüf ki, parlamentin tərkibində ciddi dəyişiklik olmadı. Biz gözləyirdik ki, keyfiyyət və tərkib dəyişikliklərlə bağlı ciddi nəticələrə nail olunacaq. Bu baş vermədi. Yəqin ki, bundan sonra da əvvəlki parlamentin xəttini davam etdirəcəyi şahidi olacaq. Halbuki belə olmalı deyildi. İndiki parlamentin ciddi çağırışlarının ötəsindən gəlib gəlməyəcəyini deyə bilmərəm. Və dostlar, təklif edir ki, Natiq Cəfərli 5 yaşadakı uşaqlara 150 manat verilsin. Əziz dostlar, çox xahiş edirəm, bəyənin paylaşın. Və siz necə fikirləşirsiniz? İşsizlik, əmək haqqı azlığı səbəbindən hazırda bir çox ailələrin maddi çətinlikləri var. Bu sıxıntıları aradan qaldırmaq üçün həmin ailələrə yardım edilməsi vacibdir. Xüsusən də çoxuşaqlı ailələrə dəstək məqsədi ilə uşaq pulunun bərpasını xüsusi qeyd etmək lazımdır. Bir çox ailə ilk övladın dünyaya gəlməsinə hazırlıq görür, amma artıq ikinci, üçüncü, dördüncü uşağı dünyaya gətirmək problem olur. Ona görə də ailədə birinci uşaqdan sonrakı uşaqlara hər ay sabit məbləğdə uşaq pulu verilməsi yaxşı olardı. Bu 100-150 manat da ola bilər və Azərbaycan üçün o qədər yüksək məbləğ deyil. Uşaq pulu üçün təxminən 1 milyarddan bir qədər yuxarı məbləği tələb olunur ki, bu da büdcənin təqribən 1/40 qədərdir. Ailənin ilk uşağından sonrakı uşaqlara uşaq pulu verilməsi demoqrafik vəziyyətə müsbət təsir edə bilər. Bunu bax, postda açıqlamasında iqtisadçı ekspert Natiq Cəfərli deyib. O bildirib ki, valideynlər üçün ən çox xərc yükü məhz 1-5 yaş, 0 və 5 yaş arası, yəni 5 yaşa qədər olur. Xüsusi baxım malları, yeməklər, səhiyyə xərcləri məhz bu yaş qrupunda daha çox olur. Ölkədə 5 yaşa qədər uşaqların sayı 700 mindən artıqdır. İlkin mərhələdə onların hər birinə 150 manat ödəmək üçün 1 milyard 278 milyon manat vəsait lazımdır. Bu vəsaiti ödəməyə dövlətin pulu var, çünki onsuz da müxtəlif sosial paketlər 601 uşağa ödəniş edilir. Bunun üçün büdcədə vəsait indi də var deməli. Təsnifatı dəyişməklə, ünvanladığı və şəffaflığı artırmaqla ilkin mərhələdə 700 mindən artıq 5 yaş arası uşaqlara uşaq pulu vermək olar. Natiq Cəfərlinin sözlərinə görə bu zaman nəzarət mexanizmi də yaradılmalıdır ki, valideynlərin xərcləmə məsuliyyəti olsun. Yəni, həmin vəsaitin məhz uşaqlara xərclənməsi üçün monitoring mexanizmi də qurulmalıdır. Hökumət bu işin fəlsəfəsini öyrənilərək ilkin məbləğdə 0-5 yaş arasında uşaqlara ayda 150 manat ödəmək öhdəliyi götürür. 2025-ci ilə qədər bu mexanizm işləyir. Doğrusu, azaldığını nəzərə alaraq 2025-ci ildə 0-5 yaş arası uşaqların sayı
600 min civarında olacaq. O yaş qrupuna ödənilən ilk vəsait azalacaq. Cəmi 1 milyard manata düşəcək. Deməli, 2025-ci ildə yaş qrupunun sərhədlərini artırmaq olar. 2025-ci ildən sonra 0-5 yaş deyil, 0-10 yaş arası vətəndaşlara 150 manat ödəmək lazımdır. Mümkündür daha doğrusu. Növbəti 5 ildə mexanizm işləsə, 2030-cu ildə artıq 0-15 yaş arası uşaqlar ayda 150 manat ödəmək üçün iqtisadi imkanlar formalaşacaq. Beləliklə, ağılla, vicdanla, şəffaflıqla bu işə yanaşsalar, 2025-2030-cu illər arası 0-15 yaş qrupuna aid olan bütün uşaqlarımıza ayda 150 manat ödəniş etmək mümkündür. Dövlət gələcək nəsillər qarşısında sosial məsuliyyətini hiss etməlidir. Bu, Natiq Cəfərlinin təklifidir. Dostlar, siz necə baxırsınız? Mənim fikrim belədir, deyir, burada yaxşı təklif verir, əziz dostlar. Hətta 15 yaşa qədər uşaqlar 2030-cu ildə, amma bir deyim var, deyir, xan məni qucaqlamışdı, qalmışdı öpə ya öpməyə. İndi 5 yaşına qədər uşaqlara vermişdi, qalmışdı 15 yaş. Və dövlətin uşaq pulu siyasəti ilə bağlı apardığı siyasət 0-6. Yəni, əziz dostlar, mənə elə gəlir ki, uşaq pulu mütləq verilməlidir. Mütləq. Yəni, 150 olmaya da bilər, 100 manat olar, 120 manat olar, 90 manat olar, 80 manat, amma o valideyn də bilməli ki, dövlət mənə uşağa görə pul verir. Valideyndə də bir məsuliyyət olar. Mən bunun valideyniyəm, amma bunun sahibi dövlətdir. Çox təəssüflər olsun ki, Azərbaycan dövlətində vətəndaş ya seçkidən seçkiyə yada düşür, ya müharibədən müharibəyə yada düşür, ya da kimsə kimə bir şillə və yaxud da ki, bir yumruq vuranda yada düşür ki, belə bir vətəndaş var. Ona görə də dostlar, nə qədər tərif olunmağımıza baxmayaraq siyasət belə gəldi, iqtisadiyyat belə getdi, hər şey göz qabağındadır. Azərbaycan vətəndaşının durumu göz qabağındadır. Azərbaycan dövlətinin iqtisadi vəziyyəti göz qabağındadır. Ola bilər, inkişaf var. Demirəm, inkişaf yoxdur, müəyyən sahələrdə var. Amma biz onu görmürük. Biz onu, elə bil ki, bilirsiniz, Azərbaycan vətəndaşı, məsələn, işləmək istəyir də, getdikcə də vəziyyət tam döngələr dəyişir. Elə bilirsən ki, Azərbaycanda bəli, pul var, çoxdur, hər kəs. Amma sən gedirsən, pul gedir. Sən gedirsən, əl atırsan, əlin boşa çıxır. Sən gedirsən, pul görürsən, pul var. Amma fikirləşsən ki, bu pulun sənə aidiyyatı yoxdur. Nə vətəndaş olaraq sənə aidiyyatı var. İndi dostlar, bax, gənclərə mən baxıram. İnstitut qurtarırlar iş yerləri. İş yerləri gedir. Deyir ki, bəs işə gəlmişəm. Deyir, neçə yaşın var? 22-21. Deyir, təcrübən yoxdur. Ay, cılız oğlu cılız, üzr istəyirəm. Cılız balası cılız. Və sən buna təcrübə verməlisən də, təcrübə səndə işləməlidir. Deməlisən ki, sən bir il işləyirsən 450 manat, 3 ay işləyirsən 450 manat, 6 ay işləyirsən 750 manat və Azərbaycanda 60 yaşda gəlir, 50 yaşda gəlir işləməyə, deyir ki, sən yaşlısan. Cavana deyir, təcrübən yoxdur, orta yaşlıya deyir ki, sən artıq ələnibsən, qəlbirdən xələnibsən, belə bir ifadə olur. Bax, bilirsiniz, bu siyasəti aradan qaldırmaq lazımdır. Və yaxud da ki, işə düzələnlər 700-800 manat maaş alır, düzmü? Bu evlənməlidir, düzmü? Ev yox, gedir kiraya qalır. Kiraya 500-600 manatdan aşağı kiraya yoxdur. Bu adam nə eləməlidir? Bu nə vaxt ev alacaq, nə vaxt? Bilirsiniz, əziz dostlar, Azərbaycanda, bilmirəm, niyə insanlar bu vəziyyətə salırlar? Niyə bu vəziyyətə salırlar? Və yaxud da ki, kimsə getdi, dövlət qulluğunu imtihana verdi. Dimə bir imtihan verirsən, nə bilim, miqə bir imtihan verirsən. Gedirsən, dövlət qulluğuna qəbul olursan, əhli keftlər hər 6 aydan beri, hər bir ildən bir imtihan götürürlər. Belə bir yiyəsiz vəziyyət yaranıbdır.
və müvəqqəti. Dövlət qulluğunda sən 3 ay, 6 ay müqavilə bağlayırsan ki, 6 aylıq müqavilə. Necə yəni? Mən oxumuşam, qiymət vermişəm. Və yaxud da ki, imtihan verirlər, kasıb balaları var, rayonlardan, kəndlərdən gəlmiş kasıb bir uşaqlar var. Ən yüksək bal toplayırlar vergidə. Dövlət qulluğu, imtihan verirlər. Ən yüksək bal toplayırlar. Bu adam ən yüksək yerdə işləməyə layiqdir, bunun potensialı beyni imkan verir. Amma kasıbdır deyə, adamı yoxdur deyə göndərirlər regionlara. Bax, ona görə də Allaha qurban olun. O məmurlar ki var, heç biriniz o pulu salamat yeməmsiniz. Ya türmədəsiniz, ya xaricdə pullarınız batıb, ya pullarınızı yerləşdirə bilmirsiniz, ürəyiniz partlayır. O pullar sizə qismət olmur. İndi mən ölüblər deyə adlarını çəkmək istəmirəm. Ürəyi partlayıb deyə adlarını çəkmək istəmirəm. O qədər pulları vardı. Kimə qismət oldu? Bəzilərinin övladları var, o da pulun çoxluğundan götürür, damara işləyir, narkotik, ona buna qismət olur o pullarda. Çünki onun halallığı yoxdur axı. Yəni, indi sadalayın, istəmirəm, adlarını çəkən buradan ki, hansı nazir harada öldü, nə qədər pul harada batdı, cəhənnəmə batsın, heç salamatdır, o pul ona qismət olmadı, heç kimə də qismət olmadı. Axı, yaxşı, bu insanlar bu savadı ilə gedir, imtihan verir də, düzdür, sizin başınız batsın. Və bunu heç olmasa 100 öz lənətə gəlmiş bir tanıdığınız oynaşınızı, nə bilim, düşkünləşdiyiniz, nə qələt elədiyiniz bir adamların balalarını götürürsünüz də, ona görə ölkə bugündədir. Ölkə bugündədir. Yarısı İran dininin təsiri altına düşüb, yarısı Vəhabinin, yarısı İŞİD-in, yarısı hansısa partiyanın yoxdur, sağlam adam yoxdur. Çünki ideologiya sağlam deyil, dövlətin ideoloji proqramı sağlam deyil. Yaxşı, hanı bə sənin təhsilin? Hanı Azərbaycan dövlətini 25%-dən çoxu təhsilə yönlənib? Hanı bəs imtihan götürürdün Emin Əmrullayev? Ali təhsilin ən yüksək bal toplayanlar bu qədər marş alacaq. Hanı ay Emin Əmrullayev? Əksinə, ən zəif toplayanlara ən yaxşı dərs saatlarını verirsiniz. Ən çox toplayanları çıxardırsınız. Sizə o lazım deyil. Siz insanlardan imtihan götürürsünüz ki, kimin beyni yaxşıdır, məhv eləyin geçsin. Azərbaycanda düşünən beyinləri məhv eləyirsiniz, düşünən beyinləri o imtihanlar götürürsünüz, potensial yoxluyursunuz, budama əməliyyatı aparırsınız. Belə, əziz dostlar, dəyərli tamaşaçılar, çox xahiş edirəm, fikirlərinizi yazın. Nazim Abbasov, Ağıl müəllim, bu milyon elə işdən çıxarmaq üçün əmlakçı müşahidə edirib, həbs etmək lazımdır.